Gecə Bakının Beynəlxalq Havalimanı yolunda ölümlə nəticələnən ağır yol qəza hadisəsi baş verib. Daiwa Sentra markalı 10PU395 dövlət nömrə nişanlı avtomobilin sürücüsü yüksək sürət idarəetməni itirdiyindən iki yolu bir-birindən ayıran dəmir arakəsməyə çırpılaraq maşını iki hissəyə ayırıb. Sürücü yerindəcə dünyasını dəyişib. Avtomobildə olan 1994-cü il təvəllüdlü Əhməd Gülməmmədoğlu isə ağır bədən xəsarət alıb. Dərhal Sabunçu rayonu 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Yaralıya qapalı kəllə beyin travması, baş beyin əziyi diaqnozu qoyulub. Qeyd edək ki, qəzaya uğrayan avtomobildə olanların həmin gün toydan qayıtdığı bildirilir. Faktla bağlı araşdırma aparılır. Elvin Nüsrətoğlu, Elşad Mətləboğlu, Bak TV.